Okay. Ah, bon, là, je suis déconné. Yolda mənə xəbər elədilər ki, bu gün saat 10-da mən qayıdacam 14 saat zəlzəmə müəssisəsinə. Normalda o ki, mən deyə anamı sağ vəziyyətdə görmək. Yəni, öləndən sonra onu mən görməyim nə mənası var, o mənə çatmır. Və mən min dəfə vəkillərimə də evdəkilər demişəm ki, bu mənim azadlıq buraxılmağım, ya anamla vidalaşmağım penitensiya xidməti rəisi səlahiyyətində də deyil. Ya mən bu gün bilirəm ki, mənim rəisim kimdir? Mən bu gün bilirəm ki, mənim rəis müavinim kimdir? Mən bu gün bilirəm ki, mənə həbsə kim atıb? Durub penitensiya xidmətinə nəsə tələb etmək o düzgün deyildi. Yəni mən onları da başa düşürəm.